Heç salam uşaqlar, mən Gəncədən bugün fərqli konseptdən qabağızdayam. Bugün OP Survivor oynayacağıq, dünyamızı oluşturaq. Dünyanın adını qoyuram OP Survivor, tamam, həyatda qalma, tamam, hamısı düzdür. Survivor dünyamızı başlatdıq, tamam, OP Survivorımız başladı. OP Survivor nə deyə soruşdular uşaqlar, OP Survivor elə bir biz oyuna başlayanda bizə sandıq verəcək. Bir də sandığı içində fərqli itemlər olacaq, amma çox OP itemlər olacaq. Almaz, netherite. Yəni çox qəşəng şeylər ola bilər, amma pis şeylər də ola bilər, amma yəni pis şeylər olma ehtimalı çox azdır, çünki OP Survivor'dadır. Gələk biz buradan birinci sandığımızı açaq. Oy, netherite, almaz, qəşəng zümrüd. Tam zox qəşəng şeylər var, çox qəşəngdir. Buna götür. Heç buna yəni götürməyə ehtiyac yox. Bunlar qalsın burada. Hətta elə bura deyəsən bir saniyə buranı qoyaq, buna qoyaq hələlik. Bir də ətrafa baxaq. Ay, yeməyimiz yoxdur, bax, yemək problemi olacaq. Bura qəşəng yerdir. Buranı biz qəşəng gəlişdirərik, ev falan tikərik. Yəni olsa hər şeyimiz var. Başlayaq indi, məncə birinci bizə yemək lazımdır. Gəl birinci əşyalarımızı düzəldək. Pislik odun götürdüm, biraz almaz götürdüm, biraz dəmir də götürdüm. Deməli buna çevirəm taxtaya. Taxtaya çevirəm, bir dənə crafting table quram. Crafting table-ı qoyacam bura. Bizə nə lazımdır set olaq birinci. Almaz set olaq. Bunu belə götürək. Bunu götürək. Sonra bunu eləyək. Sonra nə qaldı? Kask qaldı. Kaskımızı da eləyək. Siyam. Setimizi çəkək. Hoppa. Oyun başlayan başlamaz elma set oldu. Deməli bizə nə lazımdır? Çoxlu çubuq lazımdır. Çubuqlarımızı düzəldək. Bilmədən şey də düzəltdim. Düymə də düzəltdim. Bir dənə qazma. Qılınç da düzəldək. Qılınç. Balta düzəldək. Bizə əsas şeydir. Balta lazımdır. Sonra çapa düzəldək. Çox deyil masımız, istədiyimiz şey düzəldərik. Bunları düzəldim envanterdə, bunları belə-belə qoyum. Siyom, full seti. Siyom, fulluq. Fulluq. Hava nötez qaralır. Aha, yeməyimiz də. Aha, yeməklər. Yeməyimiz orada var, tamam. Bizə başqa nə lazımdır? Bir də yeməkləri birinci öldürək. Yeməkləri deyəndə, inəkləri birinci öldürək. Sonra fırın lazımdır bizə, daş kasılmaya. Orada daş yox idi. Bunları birinci biz öldürək. Təkdə ölərsən, hə, ölürsən. Sən də təkdə öl, sən də təkdə öl, sən də təkdə öl, tamam. Nə qədər oldu? 12 dənə qəşəng. Bizə qoyun lazımdır. Hava qarar, zombilər çıxacaq, amma elma seti deyə problem yoxdur. Biz kürək düzəltməmişik. Lapatka yəni. Tez bir dənə lapatka düzəldək. Bizə daş lazımdır. Buradan girək yerin altına. Aha, qoyun. Aha, 3 dənə özü. Fisiyom, yatağımız da hazırdır. O, bura nə qəşəngdir. Həqiqətən OP OP-sidir də. Hoppa. Tamam, bunu da öldürək, öldürdüm. Bizə yemək lazımdır. Ona görə mən tez aşağıya doğru qazım. Bir də hava qaralır, tez yataq söyledik ki, yata bilək. Bizə 8 dənə daş lazımdır. Hop, 8 dənə daşımızı yığdıq, çıxaq tez yuxarıya, yeməkləri qoyaq pişsin. Həm də yatağımızı düzəldik, yataq ki səhər olsun. Biz burada qəşəyə yeyək, səhər ev düzəldərik. Madəni getməyə də ehtiyac yoxdur, çünki bayağı bir eşyamız var. Crafting table-ı mən hara qoydum, bura qoydum. Gəlin hətta fırını düzəldək, yəni ocağı. Bunu qoyuram bura, odunları bura, bu yemək pişsin. Görüm, bununla belə düzəldə biləcəyik yatağı. Məncə olar. Aa, olmur. Bir dənə bizə ya qara, ya da ağ qoyun lazımdır. Ya da ki, siz nə edə bilərik? Qoyun tapmasam, mürəkkəb balığı var, hə, bu onu öldürəcəm, içindən rəng düşəcək. Sonra ağı da qara eləyəcəm, onunla da yatağı düzəldə biləcəyik. Bax, indi göstərəcəm sizə. Hop, bunu öldürdüm. Mənə mürəkkəb verdi, indi gəlirəm. Hava qaralır. Gün, ay da oradan çıxır. Tamam. Mürəkkəb verdi. Bax, bunu çevirəcəm şeyə indi. Rəngə. Bunu da çevirəcəm qarıya. Qarıya çevirdim axı. Bundan sonra 4 dənə qara yünümüz oldu. Bunu da beləyirik, yataq düzəldirik. Qara yataq. Yəni, beyin bedava. Yatdıq, səhər oldu. Nə, yeməklərimiz pişdi, 7 dənə olsun. Tamam, pişdi. O, bura çox qəşəng yerdir axı. Şolar, deməli, nə var burada? Çox, yəni, əşyamız çoxdur. Ev düzəltməyə məncə başlayaq indi. Evi hara quraq? Evi düz bağazın yanına quracam. Başlayayım mən bağazın yanına ev qurmağa. Birinci mən bunun yerini düzləşdirim. Uşaqlar, buranı düzləşdirdim. İlk bölümdə etdiyə mən böyük bir ev düzəltməyəcəm. Ona görə gələk buradan biz əşyalarımızı götürək. Yəni, osta çoxlu əşyamız var. OP olduğu üçün, yəni istədiyimiz qədər əlimizdə əşya var. Deməli biz necə düzəldəcəyik? Birinci başlayaq bunların təməlini atmağa. Məsələn, qoyaq buradan. Biz ağlımda yəni bu dəqiqə heç bir şey yoxdur, sadəcə rastgele eləyirəm. Bunu buradan qoyaq, ağacın tam burasından. Bura gələk belə. Ağlıma bir dənə fikir gəldi, vay indi. Tam bu bura gəlsin, yox. Bu belə uzun gələcək. Deməli, sonra bu qabaqdan 2 gəlsin. Yox, 2 yox, belə gələcək. Bu bura gələcək, bu bura gələcək. Bu da
Bura gələcək. Tamam. Bax belə bir şey. İndi bunun aşağısı belə olsun. Bun olmadı bax. Bunu belə eləyək. Sadəcə rast şey edirəm. Yəni bu dəqiqə ağlımda heç nə yoxdur. Buradan belə gəlsin. İndi mən bunun qıraqlarını düzəldim. Hə uşaqlar, bura belə oldu. İndi bunu qaldıraq biz. Bir iki hamısını 3 blok qaldıraq. Bilmirəm, sadəcə rast gəlir bir şey deyirəm. Maraqlı olacağını fikirləşirəm. Bunu belə, bunu belə. Aa, bax şüşəmiz yoxdur. Bizə şüşə lazımdır ev düzəltmək üçün. Bunu da qaldıraq. 3 blok, tamam, belə bir şey. Bundan sonra arxasını taxta eləyək. Tam taxta yox, bura yuxarısını belə aparaq taxta ilə. Hətta hamısını aparaq. Burada belə gəlsin. Hop. Hop, hop. Bu da buradan belə, bu belə. Və burada da təvərək belə. Uşaqlar, bunun üstünü belə düzəltdim. Üstünü düzələndə bir dənə gördüm. Ya buralar çox qəşəngdir axı. Ya burada biz qəşəng-qəşəng şeylər düzəldə bilərik. Ya adadır, çox qəşəng adadır. İndi bunun üstünü belə düzəltdim. İndi bunun yerini mən qazım. Yerini qazandan sonra da buna mən belə taxta qoyacağım. Gözlə göstərim. Onu belə taxta qoyacağım hər tərəfindən. Başlayayım mən bunun yerini taxta edeyim. Uşaqlar, buranın qazanda bir şey də deyim sizə mən. Bunun isim düzəldə-düzəldə danışağın. Onu demək istəyirəm ki, Minecraft'dan başqa konseptlər istəyirsinizsə çəkməyə, yəni çəkərəm məsələn şey olsun, Outlast olsun, Resident Evil olsun, Grain olsun. Yəni maraqlı-maraqlı konseptləri çəksək, çünki Minecraft öcə bir vaxtdan sonra sıxmağa başlayır. Yəni çünki sıxmağa başlamır, yəni video çəkməyə şey qalmır, konsept qalmır. Ona görə deyirəm. İndi bunun üstünü də belə bağlayacağam. Buna oduna çevirək. Hə, ona görə yəni fərqli-fərqli şeylər çəkmək istəyirəm. Çünki Azərbaycanda başqa oyun videosu çox çəkən yoxdur. Bir dənə uşaq var, o çəkir. Yəni istəyirəm ki, mən də maraqlı belə videolar çəkeyim ki, xoşuza gəlsin. Minecraft-dan başqası. Çünki Minecraft-dan önce mən də eyni şeyləri eləməkdən sıxılmışam. Üstüyle aşağısını belə bağladıq. Crafting table bir dənə düzəldək. İçinə qoyarıq. Heç nə olmaz. Bura qoyuram. Bizə qapı lazımdır. Qapıları düzəltdim. Qapıları qoyun bura. İndi bizə şey lazımdır. Pilakan. Pilakanları da bunu düzəldim. Yuxarısını düzəldəcəm. Çünki yuxarısına hələlik buradan çıxım, bu düzəldərəm mən sonra. Qıraqlarım belə eləyək. İndi bütün ətrafımı mən belə eləyəcəm. Uşaqlar, bura elədim, belə bir şey oldu. İndi bizə də yarım blok lazımdır ki, bir dənə sizə göstərəcəm. Bir saniyə, bunu yarım blok elədim. Deməli, bu ətrafım belə odunlar şeylə getdim, pilyakanlarla getdim. Aba, bura qalıbdır. Tamam, onda mən burada bir tez bir dənə də 2-4 dənə mərdivən düzəldim. Mərdivən deyirəm, dilim öyrəşibdir. Minecraft oyununda niyəsə türkcə danışıram. Ona görə biraz üzürlü sayarsınız. Tamam, deməli indi bura gəlirəm mən, bunları qoyacağam. Bax, tam bunları düzəldirəm. İndi bunu çıxacağam üstünə. Tam bu tərəfdən çıxıram, mən oranı düzəldirəm. İndi sonra bunun üstünə belə bir şey qoyacağam ki, qəşəng görsənsin. Çünki belə qoyanda daha estetik, daha qəşəng görsənir. Bunları qoyaq belə qəşəng görsənsin. Tamam, qoydum. İndi düşə bilərik. Bunu da qoyduğumu qırım. Deməli necə oldu? Bir dənə baxaq çöldən. Hop, hop. Məncə bayağı qəşəng oldu. Hətta belə də bir şey deyək. Bunları da belə çıxmağa yer düzəldək. Hop, hop, tamam. Hətta bura da düzəldə bilərik, amma tam düzəldərik. Hələlik bu qalsın belə. Bu niyə təsdir? Bu niyə bura qoymuşam, heç bilmirəm. Bunu da, aa, niyə belə oldu? Tamam. Bunu da belə düzəltdik. Məncə qəşəng oldu. İndi şüşələri bunu qoyaq içinə, fisyon, məncə qurtarır. Yəni də bitdi. Ağac da burada var. İndi gedək biz qum yığaq ki, onu qoyaq, pişirək, sonra da şüşə olsun. Uzaqdan necə görünür bir dənə baxım. Məncə qəşəng görsənir. Yəni ilk evimiz üçün qəşəngdir. Çox əlləşmədi, amma olsun. Bu arada şeylar shader necədir onu da deyərsiniz. Xoşunuza gəlmirsə bağlayaram. Mən buradan qəşəng biraz şüşə yığım. Şüşə dediyim qum çayaqdır. Hə, bir də uşaqlar, yəni necəsiz, çoxdan da yoxam, video çəkmirəm. Nə var, nə yox, mən yox idim. Sonra nələr olubdur, nələr bitirdim. Hamısını yorumlara yazarsınız. Mən devamlı video çəkməyimi istəyirsiniz, istəmirsiniz. Hamısını yazın, yorumlara bildirin. Tamam, məncə 55 dənə polunu bəs edir. Gidək qoyaq bunlar pişsin, sonra şüşə olsun, onları da vuraq evə. Evin də içini döşəyək. Bunları qoyuram bura pişsin. Deməli bizə nə lazımdır evin içinə? Sandıq lazımdır, sandıq. Bax oduna çevirəm, taxtaya çevirəm bunları. Nə qədər çoxlu sandıq düzəldəcəm, onsuz da əşyamız boldu. OP ilə başladıq. Yəni elma setlə oyuna başlamışıq fikirləşində. Sandıqları hara qoya bilərik? Sandıqlar məncə buraya keçsin. Tamam. Baba, buralar sandıq yeri olacaq. Belə. Tamam. Daşları qoyacağam bura. Tam əşyaları bura qoyacağam. Şey, taxtaları falan filan. Gedək ofisini də gətirək. Sandığı hətta qırım tez. Çünki bu içi doluydu. Buna bax. Hop. Va. Dəyərli əşyaları başqa sandığa qoyacağam. Burada bir dənə sandıq götürək. Dəyərli əşyalar bura yox. Dəyərli əşyalar bura qoyacağam. Bunlar da almazdır, dəmirdir, netherite var. Hətta netherite set də çəkə bilərik uşaqlar. Gəlin bölümlərdə çəkərik. Bura daşları qoyaq, odunları qoyaq, bunları qoyaq. Yeməyimiz buradadır. Boş əşyalarda qoyacağam bura.
Bunlar da boş eşyalardı. Koyun etimiz de var. Bunu da pişiririk, yeriyik. Sonra yatağımız var. Yatağımızı cidde tez getirir. Hop yatağı götürdüm. Crafting table da götürürüm. Crafting table burada var ama içinden olsa pis olmaz yani. Aa yatakhanı, yatağı götürmedim. Kırdım ama götürmedim. Tamam yatağımızı da götürürük. Yatağı koyacağım bura. Hatta bunu kırım. Crafting table da bunu koyacağım yanına. Çünkü lazım olur. Tamam bence geçey olur. Buradan şişeleri götürürüm. Şişeleri size yarım edeyim. Yoksa yani belə eləyək. Bir tane baxacağım elə bir. Nasıl şişemiz boldu. Buna belə koyayım. Bence yarım daha geçeydi. Yarım geçeydi. Yarım geçeydi bence de. Belə. Burada bunu koyaq. Bir tane baxım çöldə necə görünür. Hop. Bence geçey görsən. Bayağı geçey görsən. Bu da burada pişsin. Arxasını da düzəldək. Arxasını da şişəsini qoyuruq qutarır. Hop bunu da götürdüm. Altdan oldu diye götürdüm. Bence 16 eləyər yəqin ki. Ya da eləmi edə bilər. Bu qoyun bunda. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17 olmadı axı. Tamam neyse bunu da bayağı bir tane de 6 tane pişsin. Hop. Oo keşey oldu ha. Evin ortamı çok keşey değil. O pişene kadar biz de buradan bir sizinle yiyin. Madene giden bir tane yol düzeldik. Buradan da keşey kaslar biz aşağıya doğru. Mən kazım. Biz 3-4 tane de fırın düzeldik. Çünkü bir tane fırın çatmır. Bir tanesinde daş erit, bir tanesinde ne bileyim al, bir tanesinde dəmir erit, bir tanesinde qum erit diye olmur. Tez buradan bir tanesi daş kasılaq, həm də maden kimi istifadə edərik daş madeni kimi. Olsa yani OP. Tamam, buranı biraz qazdım. Bura oldu bizim daş madenimiz. Hatta bunu belə eləyəcəm. Bu bura biraz qəbirə oxşayacaq ama olsun. Heç nə olmaz. Bum belə, bum belə. Arxasında belə daş kimi düzeldik ki, burada bizim daş madenimizdir. Tamam, məncə geçey oldu. İndi gəlik bura. Biz çoxlu ocaq düzeldik. Ocaqları koyacağım bura. Sonra hara koyaq? Sonra. Bir de aşağısına koyacağım. Bak bura. Bunu qır. Bir de belə. Ay sağ ol, belə. Alt tane olub hətta bu. Bunları da çevirik buna. Şişələrimizi də qoyaq belə. Bitti. Fisyon, buna da ataq bura, bunu da atıram hətta, bunu da atıram. Bir tek odun, fisyon, taxta. Məncə qəşəy oldu, OP Survivor 1-ci bölüm bu idi uşaqlar. 2-ci, 3-cü bölüm gəlmək sizə bəyan atarsınız, yorumlara yazarsınız ki gəlsin. OP videoya qədər görüşərik, sağ olun, salamat qalın.